Salam. Bugünkü videomda İran İslam Respublikasında baş vermiş son etiraz dalğası və buradan bizim Azərbaycanlıların, xüsusilə də Güney Azərbaycan məsələsində çıxarmalı olduğumuz dərslər barədə qısaca danışmaq istəyirəm. Bildiyiniz kimi 2025-ci ilin dekabrın sonlarında baş verən hərəkat artıq son günlərdə xeyli səngimişdir və İran qapalı ölkə olduğu üçün düzdür, oradan məlumat ala bilmirik, amma aydındır ki, artıq etirazlar əvvəlki kimi yüksək səviyyədə getmir. Əslində bu cür etiraz aksiyaları İran ərazisində çox tez-tez baş verir. 2009-cu ildə Əhməd Nəcadla yenə də başqa bir Azərbaycanlı Musəvi qarşılaşanda seçkilərdə Musəvinin haqsız uduzduğunu düşünən insanlar küçələrə çıxmışdılar. Bundan başqa 2017-ci ildə, 19-cu ildə iqtisadi və benzin qiymətləri səbəbindən etirazlar oldu. 2022-ci ildə Məhsa Əmininin başörtüsü üçün öldürülməsindən sonra etirazlar baş vermişdi. Son olaraqca 2025-26-cı illərin qovşağında baş verən bu hadisələr İranı silkələdi. Əslində bu hadisələr əvvəlkilərdən bir xeyli fərqli idi. Çünki İran bu dəfə 12 günlük müharibədən çıxmışdı və 12 günlük müharibədən bildiyimiz kimi əslində İran heç də yaxşı vəziyyətdə çıxmadı. Onun reputasiyası xeyli zədə gördü bundan. Belə ki, İran İslam Respublikası uzun illər Siyonist rejimi dağıdacağını desə də, həmin o kiçik İsrail dövləti, həmin o Siyonist rejim adlandırdığı qüvvə İranın iki baş qərargah rəisini və başqa yüksək rütbəli və vəzifəli şəxslərini dəqiq nöqtə atışı ilə məhv elədi. Və bundan başqa son illər və aylar bildiyiniz kimi İran İslam Respublikasının regiondakı proksiləri də zərərsizləşdirilibdir, Həmas zəifləyibdir, Hizbullahla bağlı da eyni proses baş verib, Suriyadakı rejim devrilib və İranın yaxın şərqdəki əli qolu xeyli bağlanıbdır. Ona görə də İran son aksiyalara daha da zəif şəkildə daxil oldu. Həm də mənim müşahidələrim onu deməyə əsas verir ki, sonuncu aksiyalar daha çox siyasi rejim dəyişməsi tələbli idi. Düzdür, əvvəl də diktatora ölüm və şəxsilərin adlarını, dini liderlərin adlarını çəkərək onlara ölüm çağırırdı insanlar. Amma bu dəfə artıq insanlar daha konkret, nisbətən daha konkret addımlarla gəlmişdilər və iqtisadi tələblərlə baş verən, realın daha da ucuzlaşmasından sonra baş qaldıran etirazlar sonradan daha çox siyasi rejim dəyişikliyi tələbini aldı. Bəs görək İranda nə çatmadı ki, rejim dəyişikliyi baş vermədi? Əslində mövzumuzun bugünkü videonun məğzi bu deyil, amma qısa olaraq buna da toxunmaq istəyirəm. Birincisi, İranda silahlı qüvvələr xalqın tərəfinə keçmədi. Ayrı-ayrı videolar yayıldı ki, güya Sepah və başqa qüvvələrdən olan hərbçilər insanlara dəstək olur, amma rəhbərlik səviyyəsində və geniş hərbçi qüvvələr səviyyəsində belə bir dəstək olmadı və hər zaman hərbçilər və güc strukturları dövlətin İslami rejimin yanında oldular. Nə Sepah, nə Bəsic, nə Arteş, nə də başqası xalqın tərəfinə keçmədi. Belə olan halda isə xalqın öz gücünə rejimi devrilməsi olduqca çətin və hətta mümkünsüzdür. Eyni zamanda İran İslam Respublikasına xaricdən gözlənilən dəstək də gəlmədi. Və əslində başa düşüləndir, əslində belə bir dəstək gəlsəydi, yəqin ki, İran xalqı yenidən hakimiyyətin ətrafında birləşəcəkdi. Çünki onlar İsraili və ABŞ-ı xarici düşmən kimi görürlər və ABŞ dəstəyi əslində xalq hakimiyyətini alovlandırmaq yox, daha da yatıra bilərdi. Bundan başqa isə İran hərəkatında, sonuncu hərəkatda lider yox idi. Düzdür, Rıza Şahı lider kimi ortaya çıxırdılar. Yəqin ki, bu yoxluqdan baş verən hadisə idi, amma onu Azərbaycanlılar və başqa etnik qüvvələr İran ərazisində dəstəkləmir və dəstəkləyə də bilməz. Bunun niyəsi haqqında da birazdan danışacağam. Amma əsas olan budur ki, İran İslam Respublikasında bu proses gedir və bu sonuncu hadisə əslində, sonuncu hərəkat əslində ən ağır idi İran rejimi üçün və bu proses getdikcə əlbəttə ki, prosesin sonunda İrandakı rejim mütləq dəyişəcəkdir. Çünki belə bir İslami teokratik idarə etmə, geri qaydalara əsaslanan, internetsiz, qapalı idarə etmə 21-ci əsrin qaydalarına uyğun deyil və sözsüz ki, belə bir rejim uzun ömürlü ola bilməz. Amma mənim bu məsələdə, videoda əsas toxunmaq istədiyim məsələ Azərbaycanlıların məsələsi idi. Bu sonuncu hadisələr və həm elə etirazçıların, həm də rejimin yanaşması Azərbaycan xalqına bir şey göstərdi. Siz bilirsiniz, bu Rıza Şahın babası Rıza və onun atası Qaçan Şah da İranı idarəçilik edəndə Azərbaycanlıların vəziyyəti olduqca ağır olmuşdu. Belə ki, 1937-38-ci ildə onlar inzibati islahatlar apardılar. Qacar hakimiyyəti dövründəki sərhədləri, daxili sərhədləri dəyişdilər və onların ilk işlərindən biri Azərbaycanı parçalamaq oldu. Zəncandan torpaqlar aldılar, Zəncan və ətrafındakı torpaqları Azərbaycandan aldılar. Astara və ondan cənubdakı Xəzər sahili Cənubi Azərbaycan torpaqlarını Azərbaycandan ayırdılar, onu da Gilana birləşdirdilər. Bundan başqa yer adlarımız dəyişdirildi. Həm İslami rejim dövründə, həm də Pəhləvilər dövründə, məsələn, Qaradağın adını dəyişdirdilər, elədilər Arazbaran, Qoşaçay olmayanda Sulduza Nəqədə edirlər və başqa yerlər Fars adları ilə, bəzən isə Kürd adları ilə dəyişdirilir. Bu onların anti-türk siyasətinin göstəricisidir. Həm də elə Şahın dövründə də türk dili, yəni bizim Azərbaycan türkçəmiz məktəblərdən qovulmuşdu, dövlət idarələrində istifadə olunmurdu. İnsanlar millətçi damğalar yeyərək, kim ki biraz milli şura sahibi idi, həbslərə atılır, təqib olunurdu. Həmçinin də bizim 45-46-cı illərdə Cənubi Azərbaycanda SSR dəstəyi ilə qurulmuş Pişəvəri hökuməti də bildiyiniz kimi İran rejimi tərəfindən uyğun bir məqam doğrultuda dərhal qan içində yatırıldı.
insanlar öldürüldülər, minlərlə insan həbsə atıldı və Azərbaycanlılara qarşı daha bir qırğın törədildi. Və Azərbaycan xalqı təbii ki, Rza Şahı, nə də onun atasını və babasını yaxşı xatirələrlə xatırlamır. Və eyni zamanda bugünkü İran İslam Respublikasında da təxmini eyni siyasət davam edir və Azərbaycanlıların vəziyyəti yaxşı deyil. Və son hadisənin biri kimi onu deyim ki, 2 il bundan əvvəl təqribən Təbrizdə Novruz bayramı dekorasiyalarını, yumurtaları gecə ilə yığışdırdılar. Niyə? Çünki onun üstündə türk simvolları var idi. Və İran İslam Respublikası üçün siz təsəvvür edin, türklərin əksəriyyət təşkil etdiyi bir şəhərdə türk simvolunun olması dəhşətli hadisədir. Amma fars dili, fars mədəniyyəti, fars etnik kimliyi isə hər yerdə təbliğ olunur. Belə bir fars millətçisi bir rejimlə Azərbaycanlılar indi də yaşayır, əvvəl də yaşayıblar. Amma işin daha dəhşətli tərəfi bilirsiniz nə idi? İrandakı fars xüsusilə də etirazçılar əllərində Nəvə Rızanın, yəni şahzadənin belə deyək, o vərəsə Rızanın şəkilləri ilə küçələrə çıxırdılar. Bu əslində onu göstərir ki, biz Azərbaycanlılara, türklərə qarşı nə keçmişdə İranda münasibət normal olmayıb, bayaqdan sadaladığım məsələlərə görə, nə bugün əslində biz etnik kimliyimizi, etnik özünü dərkini həyata keçirməyimizə bizə icazə vermirlər. Və dəhşətlisi odur ki, sən demək ki, gələcəyə dair planlarında da İran xalqının, farsların xüsusilə də Fars mərkəzli İran dövlətçiliyinin gələcəyə dair planlarında da bizə yer yox imiş. Onlar gələcəyə baxışlarında da yenə də köhnə şahın nəvəsini farspərəst, pan-İranist Rızanı hakimiyyətə gətirmək istəyirlər. Və həmin o Rıza da, mən ona şahzadə deyəcəm simvolik olaraq, İrana dair planlarını açıqlayırdı. Onun planları içərisində demokratikləşmə, monopoliyanın azaldılması, iqtisadi azadlıq, qərblə münasibətlərin yaxşılaşdırılması, qonşularla münasibətlərin yaxşılaşdırılması və hər şey var idi. Amma mən çox dinlədim, onun çıxışları içərisində türklərin və etnik azlıqların hüquqları barədə bir şey görmədim. Türk dilində məktəblərin açılması, türklərə milli azadlığın verilməsi, insanların öz milli etnik kimliyini realizə etməsinə dair heç nə görmədim. Görünən budur ki, bax bu cür pan-farsların, pan-İranistlərin heç gələcək planında da bizə yer yoxdur. Ona görə də mən düşünürəm ki, biz Azərbaycanlılar belə olduğu təqdirdə özümüz öz taleyimizə əlimizə almalıyıq. Biz özümüz sabahımızı özümüz qurmalıyıq. Çünki bəzən mən belə statuslar paylaşanda və ya videoları yayanda mənə deyirlər ki, sən milliyyətçilik edirsən, indi 21-ci əsrdə milliyyətçilik yaxşı bir şey deyil. Mən də bunu başa düşürəm, amma siz nəzərə alın ki, biz çox çətin bir coğrafiyada yaşayırıq. Görün bizim ətrafımızda kimlər var? Kürdlər var, farslar var, ermənilər var, gürcülər var, elə Türkiyə türkləri var. Bunlar hamısı tarixən özünü dərk edə bilən, milli özünü dərk olan toplumlardır. İndi bu qədər canavarın və türkünün arasında mən istəmirəm ki, mənim xalqım əslində sülh göyərçini olsun, çünki bizi parçalayırlar. Kaş biz Skandinaviyada, Orta Avropada və ya Qərbi Avropada yaşayardıq, onda siz deyən olardı. Amma bu yaxın şərqdə, Ön Asiyada, Cənubi Qafqazda biz gərək ayaq sayıq olaq və bizim başımıza gələn və gələ biləcək hadisələri qabaqcadan təxmin edək və hər bir ssenariyə hazır olaq. Siz baxın, biz ola bilsin ki, öz kimliyimizi unuda bilərik. Biz ola bilsin ki, kimlərsə bizə desin ki, bizim türk olmağımız, bizim siyasi addımlarımızda heç nə dəyişmir, artıq milli məsələlər önəmli deyil. Amma ola bilsin ki, biz özümüzü unuda bilərik. Sadəcə ətrafdakılar, axı bizim qonşularımız, bizim həyatımıza, taleyimizə təsir edə bilən qüvvələr bizim kim olduğumuzu unutmur. Bax, bayaq mən 36, 37, 38-ci illərdə Şah dövründə baş verən inzibati silahlardan danışdım və dedim ki, Astara və onun ətrafındakı Xəzəryanı torpaqları, hansı ki, tarix Azərbaycan torpaqlarıdır, onları alıb Gilan əyalətinə verdilər. Və bununla da nə oldu? Güney Azərbaycan bugün nəzərə alaraq sabah deyim, müstəqil bir dövlət olsa, bugünkü Azərbaycan ostamları var, vilayətləri, onların çərçivəsində Güney Azərbaycanın Xəzər dənizinə çıxışı olmayacaq. Xəzər dənizinə çıxışın yoxsa deməli Xəzərdən də sənə pay düşmür. Məsələn, Türkiyəli soydaşlarımız dəniz paylarını özlərinin dəniz sektoruna mavi vətən deyirlər. Yəni bizim vətənimizdə təbii ki, mavi vətənimizdə Xəzər dənizidir və bizim Xəzər dənizinə çıxışımızı alıblar. Və bundan başqa torpaqlarımızı parçalayıblar, yer adlarını dəyişiblər. İndi bu qədər ki, bizə qarşı təzyiqlər olur və 2006-cı il idi, səhv eləmirəmsə, və 2007-ci il ola bilsin, may ayında bizi İranın qəzetlərinin birində Tarakan adlandırdılar, Tərhino jurnalında. İndi biz bu qədər ki, təqiblərə, təzyiqlərə, repressiyalara, təhqirlərə məruz qalırıq. Buna rəğmən bizim passiv olmağımız və ya bu cür hadisələrə neytral qalmağımız və reaksiya verməməyimiz əslində ağılsızlıqlar. Çünki hər bir insan nə qədər xoş, mülayim rəftarlı olsa da, əgər ona hücum eləsən, əgər onu təhqir eləsən, əgər onu alçaltsan, əgər onu döysən, ona, ailəsinə, doğmalarına toxunsan, ən azından özünü müdafiə edəcək. Eyni şey millətlərə də aiddir. Bizdə instinktiv olaraq heç olmasa özünü müdafiə etsə olmalıdır. Siz baxın, Kürdlər bizim qonşularımız. Onlar Suriyada 20 milyon Suriya əhalisindən cəmi 2 milyonu Kürdür. Amma onlar artıq nail oldular ki, Suriyada Kürd dili dövlət dili elan olundu. Bəs Güney Azərbaycanda, İranda biz deyirik 90 milyon əhali var. Güney Azərbaycanda isə müxtəlif rəqəmlərə görə, elmi nəşrlərdən tutmuş, adi insanların dediyinə görə 20 milyondan 40 milyona qədər təxminən türk var. Bəs bu qədər insanın öz ana dilində təhsil ala bilməməsi normaldırmı və ya kiminsə bu təhsil haqqını tələb eləməsi sizcə kəskin milliyyətçilik və ya haqsızlıq, separatçılıq və ya pozuculuqdurmu? Məncə bu deyil. Ona görə də biz artıq daha ayıq-sayıq olmalıyıq bu məsələlərdə və başa düşməliyik ki, bu proses hara gedir, bu proses illərdə hazırlanır və mən belə təxmin edirəm ki, bu sonunda İranın İslami rejimin
yüz dəyişməsinə səbəb olacaq və hətta İranın parçalanmasına belə gətirib çıxara bilər. Belə olduğu təqdirdə isə biz öz hüdudlarımızı, sərhədlərimizi bilməliyik. Çünki belə bir populyar, bəlkə də popul istifadə var ki, vətən sərhəddən başlayır, amma bu cür məqamlarda bu ifadə əslində doğruluğunu göstərir. Məsələn, Sovet hökuməti SSR dağıldıqda respublikalar nisbətən sülh şəraitində çıxdılar onun tərkibində, çünki sərhədlər məlum idi. Amma bəs mən sizə sual verirəm, sabah İran İslam Respublikası dağılanda və ya dağılsa Dünya Azərbaycanın sərhədləri hara olacaq? Axı belə bir sərhədlər yoxdur. Mən də sizə bayaq dedim ki, bizim torpaqlarımızı aldılar, Zəncanı ayrıca vilayət elədilər, Astara və ətrafını aldılar, Gilana birləşdilər. Bizim kürdlərlə nə qədər problemimiz var, mən sizə xatırladım, Sulduz qətliamı bilmirsiniz, araşdırın. Silahlı dəstələr Sulduz şəhərində Azərbaycanlı ailələrin evlərinə girib onları qırdılar. İslam inqilabı dövründə dövlətin boşluğundan istifadə edib. İndi kim bizə zəmanət verə bilər ki, eyni cür hadisələr sabah baş verməyəcək? Axı bizim indidən potensial ərazi konfliktlərimiz var. Oradakı başqa xalqlarla, başqa vilayətlərlə. Ona görə də biz sözün əsl mənasında ağlımızı başımıza toplayıb daha ayıq-sayıq yanaşsaq bu hadisələrə, daha bilgili və bilinçli olsaq. Mən demirəm biz kiməsə nifrət hissi bəsləyək, yox, amma mən istəyirəm ki, biz nə olacağını qabaqcadan hesablaya bilək ki, tarixin gərdişinin gətirdiyi hadisələrə hazırlıqsız yaxalanmayaq. Çünki biz artıq 15-də, 18-də, 88-93-cü illərdə tarixin dövranının gətirdiyi fələyin çərxinin bizim üstümüzə gətirdiyi hadisələrə hazırlıqsız yaxalanmışıq və buna görə də taleyin şilləsini bir neçə dəfə dəfələrlə yemişik. Mənim istəyim odur ki, biz yenə də qəlbimizdə heç kimə nifrət bəsləməyək, heç kimə dair pis planlarımız olmasın, amma anlayaq nə baş verir və hazırlıqlı olaq. Bu məsələdə də əsas rol Azərbaycanın ziyalılarının, Azərbaycan xalqının öndərlərinin üzərinə düşür. Təəssüf ki, həm Azərbaycandakı siyasi vəziyyət ucbatından, həm də xalqımızın tarixi, psixoloji, sosial vəziyyət ucbatından bugün meydanda çox insan yoxdur. Bax, elə bu cür əhəmiyyətli hadisələr baş verir Azərbaycan tarixində. Siz görürsünüzmü ki, hansısa bir ziyalı, xalqının ziyalısı, ya yazıçı olsun, ya sənətçi olsun, ya alim olsun, çıxıb bu məsələdə bir qənaət öndəri olsun, öz fikirlərini paylaşsın, xalqı nəyəsə çağırsın. Belə bir şey yoxdur. Bizdə yoxdur. Amma bizim qonşularımız təşkilatlanmışdır. Bizim qonşu xalqlarımız, kürdlər olsun, ermənilər olsun, başqaları olsun, hazırdırlar, daha təşkilatlıdırlar, daha planlıdırlar. Mən istəyirəm ki, eyni cür psixologiya bizdə də olsun və bunda Azərbaycan Respublikasının, Azərbaycan hakimiyyətinin də payı böyükdür ki, gərək onlar da, mən başa düşürəm ki, kiçik Azərbaycan böyük yerə təzyiq eləyə bilməz, nə də ərazi iddiası sürənməz. Amma bizim əlimizdə axı soft power deyilən yumşaq gücümüz var. Bizim dilimiz, mədəniyyətimiz, bizim müğənniləri bu saat günü Azərbaycanda hər yerdə qulaq asırlar, bizim efirlərə baxırlar. Bax, bunlardan istifadə eləyib, elə eləmək lazımdır ki, insanların müəyyən qədər orada da özünü dərki, milli şüuru formalaşsın, daha da təşkilatlanmış formada. Yoxsa biz belə pərakəndə və dağınıq qalsaq, mənim bayaq proqnozlaşdırdığım tarixi hadisələrin vaxtı gəlib çatanda inanın ki, bizim üçün çox çətin olacaq. Mən qısa və hazırlıqsız hazırladım əslində bu videonu, amma ümid edirəm ki, əsas dediyim mesaj məni izləyən insanlara çatıbdır. Siz də diqqətiniz üçün çox sağ olun, çox reaksiyalar gəlir mənim postlarıma, rəylər, mənfi gələnlər də var, müsbət gələnlər də var. Mən bunların hər birini oxuyuram və hər birini nəzərə alıram. Ümid edirəm ki, siz də düşüncələrinizi məndən paylaşarsınız və mən ümid edirəm ki, nə olursa olsun, bəşəriyyətimiz üçün xeyirlisi olacaq və Azərbaycanda baş verən son siyasi hadisələrdən və baş verəcək gələcək hadisələrdən xeyirlə çıxacaq. Çünki artıq biz son 200 il ərzində itirdiyimizi itirmişik. Məncə itirəcək çox bir şeyimiz qalmayıb və artıq itirməyə də haqqımız yoxdur. Sağ olun.